Salam. Qaqa, mən bilən viskisiz orda. Buyur ginən, qərdəşim. Haa, qəşən viskidir. Daha bir dənə də. Onu ara aparırlar elə. Əşi, yüngülvarı qayrıcaylar, ey o. Anlamadım. Burad, belə sən necə başa salmı? Bizdə sənim xeyli ağazdıyı, kəndin dibində idi, konkret. Ona görə də belə adətlər var. Aa, başa düşdüm. Davay bir yəndəsiz. Bəlkə də birbaşa üçün sizim. Davay siz gəlsin. Qardaşlar, qardaşlar, deyəmin bir dəqiqə. Mən artıq oyanmışam. Ay, qayırmayın məni. Siz ki, oyaq adama şəfliyəsi deyirsiniz ki, dedə. Sizin də adətən illəriniz var da, düz demirəm. Əşi, rahat ol, ey, brad. Sən o ki, geri qaytarıq.